Dərin və sistemli iqtisadi islahatlar bu ilin ilk rübündə nəticələrini bir daha göstərib. Ümumdaxili məhsul 2,3 faiz, qeyri-neft ümumdaxili məhsulu 2,9, qeyri-neft ixracı 35 faiz və strateji valyuta ehtiyatları 2 milyard 200 milyon Amerika dolları artıb. Bu fikirlər Amerika Ticarət Palatasının işgüzar naharında Doing Business hesabatı ilə bağlı aparılan islahatlara həsr olunmuş xüsusi nəşrin təqdimatında səsləndirilib. Tədbirdə çıxış edən İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirdi ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə aparılan dərin və sistemli iqtisadi islahatlar bu ilin ilk rübündə nəticələrini bir daha göstərib. Belə ki, ümumdaxili məhsul 2,3%, qeyri-neft ümumdaxili məhsulu 2,9%, qeyri-neft ixraca 35% və strateji valyuta ehtiyatları 2,2 milyard dollara artıb. Həmçinin tədiyyə balansı, icmal büdcəsinin balansı, manatın sabitliyi və tək rəqəmli inflyasiya sahəsində uğurlar əldə olunub. Cənab Prezidentin and içmə mərasimində qeyd elədiyi kimi, Azərbaycanda iqtisadi islahatların daha da dərinləşməsi və sürətlənməsi gözlənilir. İqtisadi islahatların əsas istiqamətləri ilk növbədə biznes mühitinin daha da yaxşılaşdırılması olacaq və buna uyğun institusional təsisatların yaradılması, struktur dəyişiklikləri və Azərbaycanın beynəlxalq miqyasda həyata keçirdiyi layihələrin dəstəklənməsi istiqamətində islahatlar çox mühüm bir vacib amilə çevriləcəkdir. Xüsusilə son bir ildə Doing Business-in 10 indikatoru üzrə sıçrayışa bərabər islahatlar aparılıb. Hazırda biznesə başlamaq üçün işçilərin qeydiyyatı da daxil olmaqla cəmi 2 prosedur və 2 gün tələb olunur. Artıq Bakı Şəhər İcra Hakimiyyəti sahibkardan müvafiq sənədləri aldıqdan sonra qısa bir müddət ərzində ən geci bir ay müddətində tikinti icazəni təmin edir. Və sahibkar artıq Bakı Şəhər İcra Hakimiyyətində bir pəncərədən başqa digər heç bir orqana müraciət etmir. Eyni zamanda tikinti bitdikdən sonra tikintinin istismara qəbulu da məhz Bakı Şəhər İcra Hakimiyyətində yaradılmış bir pəncərə vasitəsilə həyata keçirilir. Və faktiki olaraq biz Doing Business islahatlarında əgər əvvəl tikintiyə icazələr üzrə 21 prosedur həyata keçirilirdisə, hal-hazırda bu prosedurların sayı 9-a enib, vaxtı azalıb və insan faktorunun rolu kifayət qədər minima indirilmişdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru bildirdi ki, gömrükdə yaşıl dəhliz və dünyada ilk dəfə olaraq Azərbaycanda onlayn vahid ixrac ərazisinin tətbiqi də mühüm Doing Business-in islahatlarıdır. Elektron məhkəmə sahəsində aparılan islahatlar Doing Business-də müqavilələrin icrası indikatoru üzrə Azərbaycanın mövqeylərini gücləndirəcək. Kiçik investorların hüquqlarının müdafiəsinin gücləndirilməsi üçün mülki məcəlləyə, müəssisələrin bağlanması indikatoru üzrə isə müflisləşmə və iflas haqqında qanuna edilən dəyişikliklərin də önəmli Doing Business islahatları olduğunu vurğulayan Vüsal Qasımlı onu da bildirdi ki, son bir ildə vergilərin ödənilməsi sahəsində irəliləyişlər olub. Əlavə dəyər vergisinin geri qaytarılması müddəti 45 gündən 20 günə endirilib, kameral yoxlamalar üçün 30 gün vaxt verilib. Raman Əzizova, Anar Ağazadə, Carçı.